Videoya keçməsən AB kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistanın bu günkü hərbi-siyasi rəhbərliyinin 20 nəfər Azərbaycanlı üçün cinayət işi açması sadəcə qıbırtı məğlubiyyətin erməni xalqında yaratdığı hiddəti zəiflətmək mahiyyəti kəsb edir. Bu sözləri yeni sabah AZ-da açıqlamasında Milli Məclisin deputatı Elman Nəsirov deyib. Müsahibimiz Ermənistan İstintaq Komitəsi tərəfindən 44 günlük müharibənin öyrənilməsi ilə bağlı başlanan prosesdə işində 20 nəfər Azərbaycanlı haqqında cinayət işinin açılması məsələsinə münasibət bildirib. Müsahibimizin fikrincə, indiki perspektivdə fakt faktlığında qalır və Azərbaycanın yenilmaz ordusu Zəfər Ali baş komandanın rəhbərliyi altında Ermənistan ordusunu darmadağın edərək onun siyasi rəhbərliyini kapitulyasiya aktı imzalamağa məcbur edib o əlavə edib ki, eyni zamanda 19.20 sentyabr tarixində keçirilən lokal anti-terror tədbirləri nəticəsində Qarabağ-a suverenliyimizi tam və qəti şəkildə təmin etmişik. Bu dediyim vəhyallıqları nə Ermənistanın hərbi siyasət rəhbərliyi, nə ictimaiyyəti, nə Erməni xalqı, nə də dünyadakı Erməni lobbisi və diasporu yuxusunda belə görmək istəməzdi. Onların bütün hesablamaları altüst oldu. Düstür, onlar bizim 5 rayonumuzu tamamilə darmadağın edib daşı daş üstündə qoymamışdılar. Ancaq onlar bucür sürətlə Xankəndi, Xocavənd, Əskəran, Ağdərə və Xocalıda üçrəngli Azərbaycan bayrağının dalğalanacağını, hətta belə Erməni hərbi birləşmələrinin təqsilah ediləcəyini də gözləmirdilər. Həmçinin müharibə cənilərinin aliqanlı şəkildə Azərbaycanın istintaq orqanlarında izahat verəciklərini və həbsdə yatacaqlarını qətiyən ağıllarına belə gətirməzdilər. Millet vəkili Əmin dir ki, onlar arxadan atılan daş topu va dəyər məntiqi ilə üz-üzə qalacaqlar. Ermənilər Azərbaycanı beynəlxalq məhkəmələrlə hədələyir. Eyni zamanda ayrı-ayrı şəxslərimizə qarşı cinayət işi açırlar. Bunlar absurddur, nonsensdir və bunların heç bir perspektivi yoxdur. Əksinə bu gün Azərbaycan de facto və de jure erməni hərbi cinayətləri dindirir və onlar ağil cəzaya məhkum ediləcəklər. Bu cümledən Azərbaycanə vurulmuş bütün maddi və mənəvi ziyanə görə Ermənistan beynəlxalq məhkəmələrə cəlb olunub kompensasiya ödəməlidir. Bu gün Ermənistan Qarabağdan könüllü köç etmiş ermənilərin geri qayıtması və onların əmlakı ilə bağlı iddialarla çıxış edir. Lakin 250 min Azərbaycanlı Ermənistandan deportasiya edilib və etnik təmizləməyə məruz qalıb. Bəs onlara dəymiş maddi ziyan necə olacaq? Ona görə də Ermənistan hərbi rəhbərliyi indiki məqamında sussa daha yaxşıdır. Nəyinki bu cür siyasi hoqqabazlıqla məşğul olsa. İstənilən halda Azərbaycan diktə edən tərəfdir. Biz qaliblik və şərtləri də biz müəyyən edirik, fikirlərin tamamlayıb